Salam izləmişəçilər, hamı kimi bugün mənim də sevincimin həddi hüdudu yoxdur. Çünki çoxdan 30 illərdir ki biz bugünü gözləyirdik. Amma indi fakt bugün artıq var və davam edir. 2-3 gündür ki bizim torpaqlarımız uğrunda gedən döyüşlərdə döyüşlər üzrə uğurlarımız var və bu uğurların sevincini göstərməmək mümkündür. Bugünkü Dodo TV'nin qonağı isə əməkdaşım, media həm qələm dostum Cavid Əhmədoğludur. Cavid, salam. Necəsən? Xoş gəlmişsən. Salam, xoş gördük. Həmişəki kimi pozitiv ruhdasan. Bu pozitiv ruhu bizə bəxşə sal. Nə üçündür belə? Sevincim daha da çoxdur. Bizim biraz sualınız elə göründü ki, izləyicilər də artıq bizim əvvəlcədən hazırlaşdığımızı bilər. Belə bu cür o qədər səhəmiyyət var ki, belə görünür. İlk olaraq diqqətinizə görə minnətdarlığımı bildirirəm. Doğru qeyd etdiniz, həqiqətən. Artıq heç mən 91-ci ildə doğulmuşam. Mən körpə olandan bu problem, belə deyək, bizim böyüklərimizin bizə qoyduğu problemləri artıq biz gənclər öz sinəmizi qabağa verərək həll etmək qərarına gəldim deməyək. Çünki, belə deyək, qərarları yüksək rəhbərlik verir və biz bir döyüşçü kimi biz bu meydanlara atılmalıyıq və atılırıq da. Bu döyüşlər artıq 5-ci gündür ki, demək olaraq başlayıb. İlk 3 günü, mən 3 günün ikisini cəbhədə oldum, tərtlərdə, fizolda çəkilişlər elədim, çox gərgin nöqtələrdə. Təbii ki, çox şeyləri biz hərbi sihir və digər ictimai məsələlər nəzərə alaraq yayınlaya bilmədik. Amma ümumi olaraq çox pozitiv ruhda mən qayıtdım və elə bil ki, sanki müharibə yox, belə deyək, özüm üçün qoyulmuş böyük bir hədiyəni dalıca getmişdim, onu götürüb geri qayıtdım, belə bir ruh, belə bir atmosferə vardı və Bakıya qayıdandan sonra düşündüm ki, niyə də mən artıq hərbiçi kimi geri qaldım? Çünki, bilmirəm, artıq bu hərbi sil kimi sayılmaz. Mən 2010-cu ildə də bir erməni zabitin öz silahımla, snayperlə vurmuşdum. Və düşündüm ki, niyə də bunun davamını gətirməyim? Artıq dünən könüllü olaraq yazıldım və o qədər inandırım ki, siz o qədər gənclər, hətta Türkiyə vətəndaşları, təsəvvür edin, 13 Türk vətəndaşı ard-arda könüllü yazsın. Yəni, mənim gördüyüm buydu. O qədər könüllülər var ki, dünən bir xeyrim gözlədik ki, bizi nə vaxt apararsınız, hər kəs dayanmadan soruşur, hətta polislərin başını da, belə deyək, üzr istəyirəm, xarab eləmişik ki, bizi nə vaxt apararsınız, bizi deyirlər, gözləyin, xəbər eləyərik, zəng eləyərik. Və göndərdilər bizi evə, bugün indi biz artıq zəng gözləyirik. İnanın, o qədər səbirsizlikdən gözləyirəm ki, heç vaxt inanmazdım ki, bir müharibə bilirsiniz ki, bunun 90... Yəni, burada faiz söhbəti yoxdur da, burada hər anı ölüm də ola bilər, yaşamaq da ola bilər, yaralanmaq da, amma o qədər belə yüksək çox sevir. Məsəl üçün maraqlıdır, tamaşaçılar da sizə zətən öcə efirlərdən tanıyırlar. Siz çox pozitivsiz, çox əhval ruhiyyəniz olur daima. Amma maraqlıdır ki, siz cəhbədən gəlmişsiniz. Bu şux birə 100 qat artıqdır. Adətən oradan gələn bir qorxu hiss olmalıdır. Getməyim, edimmi, etməyim. Siz də evin bircə oğlusunuz. Maraqlıdır Cavid. Bu vətən sevgisi, vətən həsrəti, bu bizim bu qalaq-qalaq qalan bu həsrət ki, alınsın bu tənədən azad olaq. Mənə elə gəlir ki, bu da səni biraz əzab verir ki, nədən? İlanda xan, bir şey deyim, mən sahibələ əvvəlində mənə bir fikir dedim ki, böyüklərin bizə qoyduğu problem. Əslində, bu yanlış anlaşılmasın. Mən bunu ümumi mənalıydım. Yəni, bu mənim tək atamın problemi deyil və ya hərası o vaxtki hakimiyyətə İndi bəlkə də o vaxt zaman elə bir situasiya ilə olub ki, başqa variant olmayıb. Amma belə deyim də, mən bugün fikirləşəndə ki, hər dəfə şəhid gələndə mən fikirləşəndə ki, niyə mənim atamın yaşda olanlar, niyə o vaxt insanlar gedib torpaqları verdilər və ya müdafiə eləyə verdilər, yəni onları verdilər, yox, niyə saxlaya bilmədilər mənasını eləndilər ki, uşaqlıq fikirlər, uşaqlıq sorular. Mənim şəhid olur, istəmirəm gələcədə mənim oğlum da belə bir şeylər fikirləsin. Əslində, düzdür, burada hər kəs bir nəfər üçün, bir nəfər hər kəs üçün döyüşür, amma düşünürəm ki, hər kəsin bir söhkəndiyi mənəvi bir nöqtə olsa, biz daha güclü olarıq. Nə yalan deyim, mənim üçün də söhkəndiyi mənəvi nöqtə mənim 5 yaşda oğlumdur və düşünürəm ki, o biz bayrağı orada sancanda, mən o qələbəni, öz payıma düşən qələbəni oğluma əsr edirəm. Maraqlıdır, sizin oğlunuz bilir ki, hal-hazırda televizirdən də görür, gedirsiniz. Adı da Həsəndir. Həsən bala sizə nə deyir, deyir? Get, nə etdir? Mənə WhatsApp sosial şəbəkəsində səs atıb ki, ata samolyotla deyil, bomba atıb erməniləri partlayacaq. Valla, bilmirəm, o mənim logik bilir, nə bilir, amma mənim hissasım tamam başqadır. Yəqin orada da başqa bir tam orada xidmət edirəm, necə bir məsləhət görənlərsə komandirlər. Amma istənilən halda mən, belə deyim,
belə bir deyim var, deyir ölməyə yox, öldürməyə gedirəm. Amma bir məsələ də var ki, son damla qanına qədər döyüşürsənsə, onun axırı da bir ölümdür. Ona görə heç kəs burada ölümdən qorxmaq lazım deyil. Əslində biz bugün 3 nəfər ölsək, gələcəkdə bizim 10 nəfər, 15 nəfəri biz xilas edə bilərik. Nəinki zaman-zaman artıq bilirsiniz, aprel döyüşləri, istər 2018-də, elə bu son Ağdam'da, Ağdam kəndində, Toruzda baş verən hadisələr, generalımız şəhid oldu, bir neçə gənclər orada həyatını itirdi. Yəni biz artıq bir dəfəli bu məsələyə nöqtə qoymaq istəyirəm və bir şey də bildirim ki, düzdür, mən bəzən ara sıra bəzən hökumət nümayəndələrinin, yəni işim peşəmlə bağlı müəyyən tənqidlər edirəm onların yürütdüyü siyasətə, amma burada tam olaraq mən öz mövqeyimi kənara qoymuşam. İstənilən bir bu işdə hər bir xidmət olan, hər bir insanı dəstəkləyən başda da cənab prezident, ali baş komandan olmaqla daha doğrusu, mən bu dəqiqə onun istənilən bir əmri, mənim üçün əmridir, yəni bu dəqiqə onun sözü həqiqətən də ölkədə bir nömrəli onun əmri bu dəqiqə mənim üçün vacibdir. Çünki onundan başqa, belə deyirəm də, bir çıxış yolu onda görürəm. Çünki həm yürütdüyü siyasət illərlə, bir şey də düzdür, mən politolog deyiləm, amma bir şey mənim müşahidələrim bir şey göstərir. Biz illərlə deyirdik ki, Rusiya Ermənistanın arxasındadır, bu cür fikirlər və sonra deyirdik ki, Azərbaycan Rusiyadan qorxur. Amma zaman gəldi, biz gördük ki, həqiqətən də ölkə başçısı elə bir siyasət yürüdür ki, vəziyyəti elə bir duruma gətirmək istəyir ki, bir gün gələndə Rusiya Ermənistanı həqiqətən hücum eləməsin, əksinə bizə köməklik eləsin. Elə onun olaraq da illər boyu elədiyi köməkliyi artıq saxlamağı, artıq bizim bilirsiniz bir qədər də bu Paşinyanın qərbə istiqamətlənməsi elə bəlkə də bir tərəfdə də bizə xeyirdir. Yəni, sağ olsun ölkə başçısı ki, bu vəziyyətdən istifadə elədi. Niyə 30 il gözlədik? Düzdür, İlham Əliyev bilmirdi ki, Paşinyan bir gün hakimiyyətə gələr, amma bəlkə də fikirləşirdi ki, bir gün elə bir insan gələr ki, Rusiyadan qopar, qərbə meyillənir və o da bu vəziyyətdən istifadə edər və belə bir ağıllı liderin ətrafında niyə də birləşməyək? Çox gözəl. Mən sizin sağ-salamat geri dönmənizi gözləyirik. Çünki bir media üçün sizin bu aktivliyiniz çox vacibdir, sizin səlisliyiniz. Amma mən buralara demək istəyirəm ki, qayıdan kimi yenə kimlə pul yiyib, nə edib hamısını yenə çəkib göstərirəm. Onu heç bir şeyə dəxili yoxdur. Bunu kəsməzsiniz yəni. Yox, mən Doda TV-də heç bir şey kəsilmir, eləcə də gedəcək. Sizin bu əhval ruhiyyəli gəlişiniz o cəhbə bölgəsindən öz yaşıtlarınıza, vətən oğullarınıza, yəni bütün Azərbaycan gənclərinə nə deyərdin? Valla düzü desəm ki, mən 2 gün əvvəl bu fikrə gəlmişəm ki, döyüşüm. İndi mənim bu 2 gün ərzində elə də bir böyük bir təcrübəm yaranmıyor ki, onlara nəyisə izah edeyim. Aslında yox, mən gördüklərinizi, cəhbədə gördüklərinizi. Kim olsa qorxar, geçer. Mən ilk olaraq 2009-10-11-ci illərdə Ağdamda, Səngərdə məni döyüşən, məni tanıyan, bizim eyni vaxtda çağırış olan, o indiki olaraq təxris oldu, onların hər birindən üzümü tuturam ki, bugün cəhbənin bizə daha çox ehtiyacı var. Çünki biz bir il yarım o təcrübəni keçmişik, biz ermənilərin üzrə qalmışıq. Nəinki Bakıda, Sumqayıtdə, Mingəçevirdə hərbiçilər, onların biz birinə, belə deyək də, təlim keçməsələr, onların həyatı təhlükə qarşısında ola bilər. Bəlkə, bildiyimiz qədər hər yerdən, indi bilirik ki, çağırışçılar var, az da olsa bir balaca səfərbərlik elan edilmiş şəkildədir. Sizin siz getdiyiniz zaman hansı hərbi komissarlıqdan yola çıxacaqsınız? Bax bu da mən Yasamala getdim. Mənə dedilər ki, Lənkəran qeydiyyatındasan, ora getməlisən. Mən də dedim ki, onsuz da ən çox şəhid olan biz bunu həmişə fəxr etmişik. Həqiqətən varlıqdı. İnsanlar digər bir varlıqlarla, yəni bir mövcud bir vəziyyətlə fərq edir. Biz nədənsə bir canımız olası, bütün Azərbaycan belədir, ayrılmaq istəmirəm, yanlış anlaşılmasın. Bizim tərəf nədənsə həmişə öz şəhidlərinə fərq edir, öz döyüşçülərlə. Və mən burada o, belə deyədə, o sadiq, o xarakter məndə qalmışdı və orada mən o fikrimi dedim ki, biz Azərbaycan birdir və biz nə olsun, Lənkəran Bakı, onsuz da biz döyüşməyə gedirik, biz hər yerdə ölməyə də, vətən onda hazırlıq döyüşməyə də. Və onu da bildirim ki, həqiqətən, Lənkəranda o qədər könüllülər var ki, mən arada saxlayacağım dostlarımla. Mən elə gəl ki, təkcə Lənkəranda yox, Lənkəranda Lərik, Masalla, Cənabad, Belasuvar. Mən digər rayonlara getmişdim, Dəvətliyə və bir də hansı rayonda, Şəmkir, yox, Göygöl. Orada da həqiqətən çox, ümumiyyətlə, bütün hər yerdə belədirlər. Bu dəqiqə hal-hazırda. Bu gün birləşirik, bizim başqa yolumuz yoxdur, yəni izah üçün dedim bunu. Orada mən bildirdim ki, onsuz da Lənkəranda heç yer yoxdur. Valla komissarlıqda o qədər gənclər gəlir. Bizim kənddə 2800 insan var, təsəvvür edin. Onun 100 nəfərdən artığı,
üst üste 36'da ama 8'de savunmasına o kadar geldi yok diyor. O kadar vardı yani bu denge hamile aramızda. Hamlısı dövüşe gitme istiyor. Tasavvur etsem o kadar ruh yükselliği var. Ve bunun da, bunu da gel hamlısı öz ayağımıza bağlamayak. Ha, bizim zorla böyle Azerbaycan halkı. Böyle burada bir nüans da var. Ümumiyyətlə ictimai fikri, ictimai şuuru formalaşdıran xüsusi yani organlar var. Gözə görünən, görünməyən. İstər jurnalistler olsun, media olsun, QHT rəhbərləri olsun. Hər kəs de gözə görünməyən qüvvələr də var. Təbii ki, bu müsbət atmosferanı yaradan onların da böyük rolu var. Çünki onlar bugün mənfi istiqamətdə aparsaydı işləri, bugün inanın ki, heç kim getməzdi. Amma əlbət ki, bəli. Təsəvvür edin ki, polislər uzaqlaşdırır ki, könüllü gələrlər. O tərəfdə gözləyir, o qədər adamlar var. Qadınlar gəlir, deyir ki, mən yemək bişirməyə getmək istəyir. Biri yer ki, mən dərziyəm, paltar tikməyə. Təsəvvür edin, qadınlar döyüşə getmək istəyir. Belə bir vəziyyət həqiqətən də. Bir də onu bildirim ki, hər zaman deyirlər ki, Azərbaycan çox qədim dövlətdir. Bu torpaqda həmişə tarixi dövlətlər olub, böyük sərkərdələr, şahlar olub. Eyni zamanda bildirirlər ki, İlham Əliyevin hakimiyyəti qədər güclü hakimiyyət olmayıb. Amma bir əlavə də eləmək istəyərdim. İlham Əliyevin özünü doğrultmaq üçün, xalqın sevgisini qazanıb, yəni bu qədər daha da möhkəmlənmək üçün bundan böyük vəziyyət heç vaxt ola bilməzdi və ona da bu işdə uğurlar alacaq və bildirirəm ki, bütün gənclər onun arxasındadır. Necə ki, o bildirir, Qarabağ Azərbaycandır, mən də o fikirə qoşuluram, o elə bu formada eləyir. Və mən də düşünürəm ki... Sağ ol gəldiyin üçün Dada redaksiyasına, sənə Allahdan açıq yol arzulayaraq cəmi bütün əsgərlər, əsgər və zabit heyətinə buradan can sağlığı və qələbə sizinlə olsun. Sağ olun, zəng də gəldi. Ümid edirəm, səfərbərliyin davəsindəndir. Təşəkkür edirəm.